Gəncədə ailə daxili mübahisə qanla bitib. Hadisə şəhərin Şahsevərlər küçəsində qeydə alınıb. 2012-ci il təvəllüdlü Aysu İsrafil də Budu nahiyəsinin bıçaq xəsarətləri ilə Gəncə şəhər 2 saylı uşaq xəstəxanasına yerləşdirilib. Dərhal 12 yaşlı qıza yardım edilib. Vəziyyətinin kafi olduğu bildirilir. Axşam saatlarında şöbəmizə 2012-ci il təvəllüdlü Aysu İsrafilli hər iki bud nahiyəsinin kəsilmiş, deşilmiş bıçaq yarası ilə müraciət etmişdir. Valideynin deməsinə görə uşağa ailə daxili münaqişə zamanı atası bıçaq yarası getirmişdir. Xəstəyə ilkin yardım göstərildikdən sonra ev şəraitində müalicəsini davam etdirməsi məsləhət görüldü. Məlumata görə ailə başçısı İlham İsrafilov həyat yoldaşı Könül İsrafilova ilə mübahisə edib. Bu zaman hadisənin qarşısını almaq istəyən cütlüyün 12 yaşlı qızı xəsarət alıb. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Şad Cəfər, Suban Şərif, APTV Gəncə.